Ukraynanın infrastruktur naziri Vladislav Kriklinin rəhbərlik etdiyi nümayəndə heyəti Gəncəyə səfər edib. Qonaqlar əvvəlcə oktyabrın 11-də şəhərdə erməni terror nəticəsində çox sayda dinc insanın həlak olduğu əraziyə gəliblər və onların xatirəsinə ehtiram əlaməti olaraq dağıdılmış əraziyə gül dəstələr düzüblər. Nazir bildirib ki, Ukrayna Azərbaycan ərazilərinin bərpa prosesinə qoşulacaq. Bura minalardan təmizləmə, infrastruktur və nəqliyyatın bərpası, məcburi köçkünlərin qayıtması üçün şəraitin yaradılması daxildir. Vladislav Kriklinin sözlərinə görə, sentyabrda Odessa ilə Gəncənin qardaş şəhər olması haqda sənəddə imzalanacaq. Мы работаем над тем, чтобы был прямой рейс Одесса-Гэнджи, Гэнджи-Одесса. Odessa Gəncə reysinin açılması istiqamətində çalışırıq. Bundan başqa Odessa'nın Milli Aqrar Universiteti ilə Gəncə Dövlət Aqrar Universiteti arasında əməkdaşlıq və təcrübə mübadiləsi haqqında memorandum imzaladıq. Hesab edirəm ki, bu çox aktualdır. Qarabağda 200 min hektardan çox torpaq aqrar məqsədlə istifadə olunacaq ki, region aqrar cəhətdən inkişaf etsin. Ukrayna hər cür kömək göstərməyə hazırdır. Belə ki, Ukrayna aqrar ölkədir. Nəqliyyatın, dəmir yol nəqliyyatının bərpası, sosial infrastrukturun sıfırdan bərpa olunması prosesinə Ukrayna aktiv qoşulmağa hazırdır. Bugün İtaliya parlamentinin nümayəndələri də Gəncədə olublar. Onlar Gəncənin Ermənistan tərəfindən raket atəşinə tutulması nəticəsində dağılan hissəsinə baş çəkiblər. İtaliyalı deputatlara Ermənistanın dinc insanlara qarşı törətdiyi cinayətlər barədə məlumat verilib.